Özünüzü təqdim edin, zəhmət olmasa. Hər vaxtınız xeyir. Mən 100 saylı Şəmkir Daşkəsən seçki dairəsinin 3 saylı məntəqənin sədri Nazlı Qafarova. Seçkilər necə keçir? Bir qısa məlumat verin. Sizə məlum edim ki, bizim seçki məntəqəsində 1445 seçicimiz var, 29 namizədimiz var. Seçkimiz çox gözəl, sərbəst, ondan sonra aydın, şəffaf halda. Seçicilər özləri çox gözəl əhval ruhiyyə ilə gəlirlər, səs verirlər, istədikləri namizədi seçirlər. Bu sahada qədər haradasa təxminən 300-dən artıq demək olar ki, seçici qeydiyyatdan keçir. Seçki zamanı hər hansı bir qanun pozuntusu aşkar eləmişsiniz? Xeyr, heç bir qanun pozğunluğu olmayıb. Bizdə hər kəs öz vəzifəsini bilir və öz vəzifəsini icra edir. Təşəkkür edirik səmimi müsahibəmizə. Biz sizə təşəkkür edirik. Çox sağ olun, Bəxtiyar müəllim.